Bu xəstəliklərdən əziyyət çəkənlərin sayı getdikcə çoxalır. Hansı amillər qalxana bənzər vəzinin işini pozur? Boğaz uru, yəni zob, kroniki xəstəlikdirmi? Yüksək ixtisaslı endokrinoloq Lalə Alcan aydınlıq gətirəcək. Hansı endokrin xəstəlikləri vardır və müasir dövrdə hansı endokrin xəstəliklər ən geniş yayılmışdır? Və bunların müalicəsində yeni tətbiq olunan, yeni kəşf olunmuş müalicə metodlarından danışacağıq. Canlı efirdə diabet mövzusuna da toxunacağıq. Diqqətiniz yaşamaq gözəldir də olsun.